əsəb insanların xüsusilə panik atak çox təəssüflər olsun son vaxtlarda çox geniş yayılır, hədsiz yayılır. Deyirəm də insanlar iş qabiliyyətini alır, işləmək istəmirlər. Hər an bir fəlakət baş verəcəyini, ya öləcəyini, ya kimin söyləyəcəyini, pis fikirlər əl çəkmir onlardan. Bəzən isə nevrozun daha ağır forması onları müşahiət edir, yəni sarışan nevroz. Kimsə elə bir onları çağırır, elə bir kimlənsə söhbət edir. Təbii ki, onlar hamısı onlar hissiyatdır. Sarışan nevrozun bilir ki, nevrozların ən ağır formalarından biridir. Ancaq təbii ki, faiz etibarıyla panik atak olduqca geniş yayılır və yayılır, artır. Başa düşmək olar onda, müharibə görmüş, müharibədən çıxmış bir ölkəyik. Qalib olsaq da ancaq müharibə gərginliyi, hətta bəzən heç döyüşə getməyən, evdə qalan adamlar da soruşuram, deyir, vallahi yoldaşım deyir, döyüşdəydi, gərginlikdən mən belə vəziyyətə qaldım. Yəni, bunlar hamısı başa düşüləndir. Ancaq bütün hallarda mütləq mənada müayinə olunmalıdır, diaqnoz dəqiqləşməlidir ki, nəticə alınsın. Mən hər zaman deyirəm, diaqnoz dəqiq olmadan heç bir nəticə almaq mümkün deyil.